Bayram gece gece harabele. Bu ne maska? Necesin canım? 1 metre mesafeni koruyak ki maskamı biraz aşağı salabilirim. Artık Türkiye'ye yollanıram. Ona göre çıkmışam. İnanırsan 8 tane valiz yığmışam. O evden birini yığıram. Gitmişam bibim gilde de palta ararım. Oradan da valizi götürüp gelmişam. Nece görünürüm? Muhteşem. Oy sürprizler var, sürprizler. Bilirsiniz ki öyle bir obratım var ki dünyada danışılmayabilmez. İnsanın ne inirsiniz siz görünüşünü? Esaslı dahili güzel olsun. Gedirem hem ziyaret hem ticaret. Biraz da aşk yaşamak istirəm de canım. Aa, sevgilinin yanına gelirsen. Qırağa getirəm ki burada mənə paparaz eləyirlər. Dəniz qırağında. Deməli doğrudur ki sevdiğin şəxs Türkdür, iş adamıdır. Yox, yəni Türkiyədə işləri ilə bağlı Türkiyədədir. Getirəm mən de dəniz qırağında. Bax belə tullanacağam dənizə. Mənə qısqanır. Deyir gözəlləşirsən günü-gündən qəşəngləşirsən. Ona görə qısqanıram. Həmən gəl yanıma. Darısı bəzilərinin başına. Baxma, sən də Jay-Z ilə Beyoncé kimi mərtəbə zəd bağlatdırarsan oteldə. Aa, iki mərtəbəni bir yerdə. Demişəm, mən içəri girəndə qırmızı şamlar yansın. Gör nələr olacaq. İnanırsan, gözə gəlirəm. Niyə? Mənə cavdu eləyirlər, göz eləyir, amma mənə batmır. Mənim elə öz güclü qüvvəm var mənim. Dişlərim bir ara ağrımağa başladı. Gözə nəfsə saldılar dişlərimi. Elə oldum. Ona görə, ada nə istəyirsiniz mənlə? Bayramamda nə istəyirsiniz? Baxıram, saçında bir yenilik var. Bəli, yeni bir layihə gəlir Türkiyədə. Ona görə istədim yeni bir obrazda çıxım. Mənə o qədər şeylər gəlir ki, gözəl sözlər. Artıq qızlar məni qısqanır. İndi qaqaşlar mənə deyir ki, Bayram, çox pozitivsiz. Qızlar qısqançılığından demir. Niyə ay qızlar? Mən hamınızı çox sevirəm sizi. Qısqanmayın. Axı sizin xanım gözəlliyiniz var. Bizim də bəy qəşəngliyimiz var. Başqa sözü... Çəki dağıtmışsan, xeyli çəki atmışsan. Əməlli çəki atmışam. Əməlli. Bəzilərini internetdə görürəm, özlərini elit adlandırırlar. Ona görə də çəki atıram olaraq gülüb. Ona görə də insan doğal olmalıdır. Bak, doğal olduğunda nə elita, nə adi, nə sadə dərgələr. Səni çox saxlamıram, sənə sağ salamat yola salıram, sağ salamat get, istirahət elə, projelərin uğurlu alınsın inşallah. Canlısız. Tanrım xalqımı qorusun, amin inşallah, öpürəm bütün hamı, bütün xalqımı.